44 günlük vətən müharibəsində havaya qalxan ilk vertolyotun pilotu olur Ramiz Qasımov. Vertolyot düşmən tərəfindən vurulanda dərhal bortda olan digər iki nəfər heyət üzvünə atılma əmrini verir. Özü isə helikopteri xüsusi ustalıqla boş sahəyə tərəf istiqamətləndirir. Son anda xilas ola bilir, amma qolundan aldığı yara qan itirməsinə səbəb olur. 25 gün komada qalan dəmir qanadlı qəhrəman 22 oktyabrda həyatını itirir. Mən o günləri yenidən yaşayıram, yenidən hiss eləyirəm o ağrını, acını. Bu günlər mənim çox ağır günlərimdir. O xəbəri eşitmək, onu hiss eləmək, ona zəng elədikcə zəng çatmama, ondan xəbər gözləmək. Yenə də deyirəm, vətən sağ olsun. Düşmənə kin, nifrət və qisas hissi ilə böyüyüb polkovnik leytenant. 24 il ordu sıralarında xidmət edib. Aprel və Tovuz döyüşlərində mərdliyi cəsarəti ilə fərqlənib. Ramizin ilk qələbəsi başladı Tovuz döyüşlərindən. Tovuz döyüşlərində cənab komandanımız birbaşa Ramiz qardaşımıza tapşırıq verirdi. Düşməni 11 dənə hədəfi məhv edildi. O cümlədən idarə etmə məntəqəsi məhv edildi. Və həmin günü biz böyük bir sevinclə həm sevinirdik, həm kədərlənirdik. Niyə? Generalımız şəhid olmuşdur. Elə bu şəkildə həmin döyüşdən sonra çəkilib. Polkovnik leytenant ona verilən tapşırığı layiqincə yerinə yetirdiyi xəbərini məruz edir. Ramiz Hərbi Hava Qüvvələrinin ordu aviasiyasının ən peşəkar pilotlarından biri idi. Bütün tip vertolyotlarda uçuşlar həyata keçirmişdi. Bir çox fərqlənmələri, medal və diplomları var idi. Döyüş yoldaşları deyir ki, şəhid polkovnik leytenant artıq uzun müddət idi ki, təqaüd imkanları əldə etmişdi. Qarabağı azad etmək arzusu onu şəhidlik zirvəsinə ucaltdı. Hərbiyə gəlməyimiz, bizim orta məktəb devrimiz, birinci Qarabağ müharibəsi devrinə düşüb, bu düşmənlərdən azad olunması uğrunda o qisas hissi ilə biz hərbi məktəbi, hərbi yolu seçmişik. Bəlkə deyərdim ki, SSR dövründə, bəlkə də postsovet məkan dövründə yeganə olaraq gecə görmədən idarə olunan raketi atmışıq. Yəni, onu Vətən müharibəsi qəhrəmanı Polkovnik leytenant Qasımov Ramiz Vaqifoğlu atıb. 2 qız, 1 oğul atası olan şəhid polkovnik ailəsi ilə axırıncı dəfə evin son beşiyi Vaqif 1-ci sinifə gedəndə bir araya gəlirlər və bu onların ataları ilə sonuncu görüş olur. Ayfər Nizaməddin qızı, Anar Ağazadə, İTV Xəbər.